Salam axşamınız xeyirli olsun. Bugün Xankəndi yolu istiqamətində baş verən aksiyadan xəbərdarsınız yəqin ki. Bugünə qədər, bu saata qədər, hələ səhərə qədər də bu davam eləyəcək. Bəlkə daha çox davam eləyəcək. Bilirsiniz ki, ekoloqlarımız, bizim fəallarımız oradadır. Orada etiraz eləyirlər və səbəb məhz o ərazilərdə, Azərbaycanın tarixi ərazilərində həyata keçirilən o dağıdıcı missiyanın qabağını almaqdır. Bizim ekoloqlar ora buraxmırlar. Və bizim fəallarımız da etiraz aksiyası keçirdir ki, bəli, sivil qaydada biz öz ərazilərimizə keçmək istəyirik. Və çox qəribədir ki, Rusiya sülhməramlılarının da orada bir qədər xoşa gəlməz o bağlantısını, yolu bağlamağını, biz ora keçməmə imkan yaratmamadığını şahid olduq. Biz bütün bu məsələləri siyasi və hərbi ekspertlərlə danışacağıq. Qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Fuad Çırağov politoloqumuzdur, xoş gəlmişsiniz. Axşamınız xeyir. Və Azər Bayramov hərbi ekspertimizdir, siz də xoş gəlmişsiniz. Xoş gördüm. Qeyd etmək istəyirəm ki, biz ilkin sualım sizə olacaq. Burada bizim əslində öz ərazilərimizdir və Rusiya sülhməramlılarının nəzarəti altında olan bu ərazilərdə Azərbaycanın öz sivil missiyasını həyata keçirməməsinə mani olmağa cəhdin, yəni bunu nə qədər sürəcəyini düşünmək olar ki, bugün də biz oradayıq və bugün artıq məcbur olub artıq insanlarımız aksiya keçirdirlər. Bu siyasilər necə bunu görüb dərk eləyə bilirlərmi ki, ümumiyyətlə bu məkan, bu proseslərdə Azərbaycanın ərazisidir. Xankəndi Azərbaycanın ərazisidir. Məncə oradakı ermənilər də artıq onu dərk eləməyə başlayacaqlar ki, Rusiya sülhməramlısı nə qədər bunun qabağını alacaq, nə qədər gedəcək bu proses? Təbii ki, Rusiya sülhməramlıları bu əraziyə gələndən, bu ərazidə baş verən bütün proseslərə görə nəzarət elədiyi ərazidə, ərazilərdə məhsuldular. Əgər 30 illik işğal dövrü ərzində Azərbaycanın təbii sərvətləri, resursları, resurslarının talan olunmasına görə, amansızcasına, qeyri-qanuni talan olunmasına görə yalnız Ermənistan məsuliyyət daşıyırdısa, Rusiya sülhməramları o əraziyə gələndən istənilən qeyri-qanuni fəaliyyətə yol verdiklərinə görə və yaxud göz yumduqlarına görə məsuliyyət daşıyırlar. Yəni, düzdür, Rus sülhməramlılarının orada hər hansısa bir beynəlxalq bir mandatı yoxdur. Bəli. Bir üç tərəfli bir bəyanatla statusları müəyyən edilib və zaman kəsiyi var. Və Rusiyadan biz bu ötən müddət ərzində bəzi rəsmlərin eyhamlarını mı, ekspertlərin eyhamlarını mı ki, gördük ki, bəs bu mandat verilsin, müddəti uzatsın, uzadılsın 2025-ci ildən sonra bu sonuncu Soçi görüşü ərəfəsində də biz bu cür təkidlərin, yumşaq təkidləri də gördük. Amma nəyə görə biz buna razı olmalıyıq? Yəni, bu vaxta qədər artıq 3 il keçib, onların necə fəaliyyət göstərməklərinə bağlı biz qiymətləndirməmizi gördük. Qeyri-qanuni fəaliyyət davam eləyirmi? Eləyir. Qanunsuz olaraq xarici ölkə vətəndaşları bu əraziyə gəlirmi? Gəlir. Terrorçular gəlirmi? Gəlir. Ardıcıl İran vətəndaşları bəli, keçdi, rəsmi sənətləri. Dördüncü maddə əsas bəyannamənin ki, Rusiya sülhməramlıları bu ərazidə erməni silahlı qüvvələrinin bölgədə çıxarılması ilə paralel olaraq yerləşdirilməli. Çıxarılıb bu. Xeyr, əksinə də xeyr. Yəni, kiçik hərflə yazılıb. Yəni, bizə fərqi yoxdur. O vaxtilə BMT-nin 4 qətnaməsində ermənilər söz oyunu oynamağı və yaxud da ki, müxtəlif beynəlxalq sənədləri tövsif eləməyi xoşlayırlar. Orada deyirlər ki, kiçik hərflə yazılıb, Ermənistan silahlı qüvvələri yazılmayıb, erməni silahlı qüvvələri. İndi bu dəfə Armiyanski Varujonlu silahı yazılıb, kiçik hərflə yazılıb. Yəni, bizim çox fərqi yoxdur. Oradan hamısı çıxarılmalı. Yəni, Rusiya buna görə məsuliyyət daşıyır, tərəfdir. Bəyanatda. Bu yerinə yetirilməyib, icra olunmayıb və belə deyək ki, əgər söz oyunu hər hərfə görə hərəkət edirlərsə, o sənəddə bu ərazidə bizim ekoloqlarımızın fəaliyyət göstərməsi ilə bağlı hər hansısa bir maniyə yoxdur. Yəni, bu ərazidə bizim digər dövlət orqanlarımızın fəaliyyəti üçün Azər Enerji, Azər Işıq və digər belə deyək ki, təsərrüfat xarakterli dövlət qurumlarının fəaliyyəti üçün bir belə deyək ki, mani olan bənd yoxdur. Əgər ora Azərbaycanın suveren ərazisi olaraq
buraxılmırlarsa Azərbaycan vətəndaşları, bu artıq Rusiya sülh məramlarının öz vəzifə borçlarını kobud şəkildə pozulması deməkdir. Və hesab edirəm ki, geci tezi Rusiya tərəfi, Rusiya sülh məramları bu reallığı qəbul etməyə məcbur olacaqlar. Başqa yolu bunun yoxdur. Eləcə də oradakı belə deyək ki, evci oyunu oynayan kimi dövlətçi oyunu oynayan ermənilər də anlayacaqlar ki, onların qurduqları belə deyək ki, rejim heç nədir. Cəmi hər şey bir yola bağlıdır. O yolda Azərbaycana yəni Azərbaycanın nəzarətindədir. Bəli. Və bugünkü hal-hazırda ki, davam edən aksiyamız ki var, aksiya ki davam edir. Bu insanlar öz vətəninin, öz torpağına keçmək hüququ var. Bu onlar keçmək istəyirlər. Bunun üçün də oradadılar. Və məsələ nədir? Mən istəyirəm ki, indi orada çadırlar qurulub. İmkan varsa biz o görüntüləri təqdim eləyək və daha sonra sülh məramlarla bağlı sizinlə danışacağıq. Əgər imkan varsa biz indi Rusiya sülh məramlı kontingentinin vəqəti yerləşdiyi ərazilərə giriş nöqtəsi olan Şuşanın qarşısında Xankəndi yolunun üzərində çadırlar quraşdırılır və etirazçılar axşama qədər bu çadırlarda öz haqlarını tələb eləyəcəklər və sülh məramlılara onların komandanlığına öz suallarını ünvanlayacaqlar ki, bu sualların qarşısında qarşı tərəf acizdir. Gəlin oturun. Kaldırın. Kaldırın. Bir daha vurğulamaq istəyirəm, tamaşaçılarımızın diqqətini çatdırmaq istəyirəm ki, aksiya hal-hazırda davam edir və davam edəcək. Azər müəllim, biz indi həmən o aksiyada iştirak eləyəndə sülh məramlarının içərisində biz o reportajı da təqdim eləyəcəyik, amma istəyirəm bu məqamı sizinlə müzakirə eləyək, sonra o məqamı bir daha reportaj olaraq da göstərək. Sülh məramlarının içərisində erməni əsilli bir nümayəndə var idi və o sülh məramlarının geyimində idi. Biz bilə bilmədik, o sülh məramlıdır, yoxsa elə ora gəlib prosesə nəzarət eləmək üçün bunu elə geyindirib gətirmişdilər ora. Yəni bütün bu məsələlərdə hiss olunur ki, yəni biz bayaq vurğuladıq ki, tərəfdə, amma sülh məramının daha çox hansı tərəf olduğu görünür və hiss olunur. Əlbəttə çox doğru vurğuluyorsunuz. Həmin Rusiyalı kontingentin deyəcəm mən. Rusiyalı kontingentin özünün fəaliyyətində çox ciddi nöqsanlar var. İlk növbədə BMT-nin sülh məramlarla bağlı hansı ki baza prinsipləri var. Hansı ki hər bir sülh məramlı mandatı olan və yaxud da ki bilirsiniz 13 missiya var mandatlı və əlavə 7 missiya mandatsız fəaliyyət göstərir və onların müəyyən mənada, yəni münaqişələrin xarakterinə uyğun olaraq əsas baza prinsipləri var, maddələr var, hansı ki sülh məramlı ona riayət eləməlidir. Bunlardan ən birincisi qərəzsiz və neytral olmaq. İkinci bir tərəfi həmin o sülh məramlı missiyanın regionda yaşayan əhalinin koordinasiyasında yardım göstərmək. Üçüncü, hər hansı bir qarşılıqlı hər iki tərəfin imzaladığı bəyanatlara əsasən öz üzərinə götürdüyü öhdəlikləri mütləq şəkildə yerinə yetirmək. Bir də sırf elə silah işlətməklə bağlı da xüsusi bir maddə var. Hansı ki, həyati təhlükəsi yaranarsa və yaxud da ki, mülki əhalidən kimsə həyati risklə üzləşdiyi zaman istifadə edə bilər. Və əsas diqqət edəcəyimiz məqamlardan biri də sizin vurğuladığınız kimi erməni əsilli birinin həmin sülh məramlı kontingentin içərisində olması. Bu da sırf elə qanunla baxdığımız zaman nizamnamə ilə qəbul olunmazdır. Niyə? Çünki iki ziddiyyətli tərəfin əgər hansısa bir sülh məramlı, hansısa bir etnik mənşəli deyərdim xalqa tərəf həmin o mandatın içərisində iştirak edirsə, bu əlbəttə bir mənalı şəkildə həmin o sülh məramlının neytrallığını birbaşa təkzib eləyir. Yəni mümkünsüz bir şeydir ki, əgər erməni əsilli bir orada olubsa, Azərbaycan tərəfini fikirləşdin. İkinci bir tərəfdən xüsusilə həmin o ora gələn o kontingentin üzərində olan silahlar və burada xüsusilə qeyd eləyərdim o PKM pulemyotu ilə mülkü insanların üstünə gəlmək və ələ xüsusdəki jurnalistlərin və qeyri-hökumət təşkilatları, ictimai birliklərin, nümayəndələrin, tələbələrin, yəni bu da qəbul edilməzdir.
Və diqqət edəcəyimiz başqa bir xüsus, həmin o xüsusi təyinatların üzərinin, üzünün maskada olması. Biz görmüşük ki, adətən xüsusi xidmət orqanlarının və ya da xüsusi təyinatlı qüvvələrin, yəni kəşfiyyat bölmələrinin bundan bağlı, fəaliyyəti ilə bağlı, yəni peşə fəaliyyəti ilə bağlı bu məcburdur buna getməyə. Bu, əgər sülh məramlıdırsa, əgər biz BMT-nin bütün o sülh məramlı missiyasına baxdığımız zaman dünyada baş verən proseslərdə, bilirsiniz, onlarla ölkədə bu missiya həyata keçirilir. Biz bir dəfə olsun həmin o missiyanın üzünü biz maskada görmüşükmü? Xeyr. Bu da oradan xəbər verir ki, yəni bunların niyyəti yaxşı deyil birinci növbədə. İkinci növbədə əgər bunun üzərinə geyindiyi o zirehli gödəkcə, onun üstündə nə familiyası var, nə konkret dəbilgədə nömrəsi var. Hər hansısa biri, hər hansısa bir qeyri-qanuni yola əl atdıqda biz onu necə təyin edib tapıb çıxardacaq. Bu da başqa bir məsələ. İkinci bir məsələ də ki, həmin o ümumiyyətcə ümumi prosesə baxdığımız zaman Qarabağda bütün problemlərin kökündə artıq tam net olaraq görsənir ki, elə sülh məramlı həmin o kontingentin dırnaqarası fəaliyyəti durur. Burada ilk olaraq həmin o qanuni Azərbaycan vətəndaşlarının və nəzərə alsaq ki, Ekologiya Nazirliyinin rəsmi şəxslərinin, yəni dövləti təmsil edən bir insanların həmin o mədənlərə, o Qızılbulaq və eyni zamanda Dəmirli kəndində yerləşən o yataqlara ki, hansı ki, onların ekologiya ilə, monitoring ilə bağlı səfəri və həmin o kontingentin orada verdiyi cavab da özü də çox gülməli idi və orada bir şov düzəltmişdi, teatr düzəltmişdi, hansısa 5-10 erməni ora yığışıb, ya bunların ora keçməsində mani olur. Əlbəttə, o kontingent istəsəydi, mütləq şəkildə onu yerinə yetirərdi, həmin monitoringi də təşkil edərdi. Burada da bir çox nüanslar var. Bunların ən başında duranın biri heç kim bugün zəmanət verə bilməz. Həmin o sülh məramlının, həmin o filiz yataqları ilə və yaxud da ki, o digər bir yerdə yerləşən o Qızılbulaqda və yaxud Dəmirçidə hansısa bir iqtisadi marağı yoxdur. Buna da heç kim. Və başqa bir yöndən baxdığımız zaman həmin o sülh məramlının konkret olaraq, əgər biz BMT-nin nizamnaməsindən gediriksə, konkret müddəti var. 6 ay, 1 il, bəli. Yəni maksimum şəkildə bunu artıra bilər il yarıb. Necə ola bilər ki, o Volko bilirsə, əvvəl o Rüstəm Muradov mavini idi orada, sonradan bəli. Onu təzədən kontingentə sədir. Artıq o 2 ildən artıq bir müddət durdu adı və bu da o deməkdir ki, artıq o yerli əhali ilə tamamilə oturuşmuş bir vəziyyətdədir. Ruben Vardanyanın da ora gəlişindən sonra tamamilə deyərdik ki, orada şəxsi biznes səviyyəsində. Bəli, artıq söhbət biznesdən gedir. Gedişat yəni, da onu göstərir. Çünki Ruben Vardanyanın özü indi biraz o siyasi qoldu. Ruben Vardanyanın özü konkret, belə deyək, alverçi bir adamdır. Onun hansısa bir məqsədlə gəlib o Qarabağ əhalisinə pul xərcləyəcək deyil. Əlbəttə ki, o sırf elə o istedadına görə dırnaqarası. Bəli, ofşorçu bir adamdır o. O hara, yəni siyasi proseslər hara və onu orada ürəkləndirən kimdir? Yenə Rusiyalı kontingentlər. Əgər o bilsəydi ki, məsəlçün, onu orada bu davranışlarının qarşılığında nələr gözləyir, əgər arxayın olmadığı bir nöqtə olmasaydı. Heç gəlməz ki, biz, bəli, biz onu orada görməzdik. Necə ola bilir ki, dərhal 2 günün içərisində gəlir oturur Ermənistan vətəndaşı olur və gəlir Qarabağdan başlayır bəyanatlar səsləndirməyə. Yəni, bunların hamısı mütləq şəkildə mənilərəm ki, qarşılığı olacaq. Hansı ki, bu günlərim Azərbaycan yenə öz humanist deyərdim ki, əməllərini göstərir, əlini göstərir. Hansı ki, biz onların konkret olaraq bizim nümayəndələrə qarşı elədiyinin bir cavab tədbiri olaraq. Müəyyən dərəcədə də elə əməli tədbir olmasa biz artıq Ermənistanı gözəl tanıyırıq. 30 ildə eşitdiklərimizi eşitmişik. İstənilən bir mövzuda əməli tədbir mənə biləm ki, nəticə verəcək. Elə istərdim ki, indi bizim komanda təqdim eləsin həmin reportajı, harada ki, erməni əsilli nümayəndə aşkar olunmuşdu. Görün yavaş yavaş aradan çıxardırlar. Bizdə Allah gördünüz qazanı. Bəli, erməni vətəndaşı var idi.
Erməni milliyyətinin nümayəndəsi var idi sülhməramlı kontingentin şəxsi heyətində və bizim azərbaycanlı fəallarımız onunla erməni dilində danışdılar və o reaksiya verdi. Bu isə artıq sülhməramlı kontingentin fəaliyyətini də sual altına qoyur. Bununla bağlı Azərbaycan dövləti yəqin ki, lazımi tədbirləri görəcək. Kardeş belədir ki, biraz geri çəkilmən deyim. Sakitliyə riayət eləyək ki, hər kəs bir-bir danışsın və öz fikirlərimizi tamaşaçılarımıza da ictimaiyyət nümayəndələrində də rahat şəkildə çatdıraq. Əslində nə istədiyimizi, əslində hansı sual verdiyimizi və nə gözlədiyimizi izah eləyək tamaşaçılarımıza. Canlı gedir də. Mən adlı bir başa yayımdayım. Sülh məramların içərisində bir nəfəri biz müşahidə elədik. Müəyyən elədik ki, bir ermənidir. Erməncə də danışdım. Necə bildiniz? Mən də bu işin mütəxəssisiyəm, mən bilmirəm. Erməncə danışdınız və cavab verdi. Əlbəttə ki, erməncə danışdım. Özdə həm Qarabağ ləhcəsində danışdım, həm də Ermənistan ləhcəsində danışdım. Gördüm ki, utandı, gözlərini belə gizlətdi, maskanı yendirdi. Burnundan görürəm də ki, daha sonra onu uzaqlaşdırdılar burada. O da arxasını bizə çevir, görürsüz? Görürsüz? Gizlədirlər, arxaya çevirlər onu. Ax be, can Aristide de namovezdu. Hələ mi Aristide de nam? Davaş balkoni. Это наш друг, это да, армянин, да? Сразу с глаза видно. Сносы. Бәл, ермәне әсілі Русия сүлмәрамлық контингентінін әрпчісі мәз бұ әразілерді Rusiya hərbçilərinin uniformasında xidmət eləyir, ancaq hara xidmət elədiyi böyük bir sualdır. Bu sualın cavabında Azərbaycan dövləti, Azərbaycan xalqı mütləq alacaq. İzlədik və mən istəyirəm Fuad Məhəm sizlə danışım bir məqamı. Bu dərs olacaq onlara, yəni bu prosesin özü ermənilərə hansı kimi yaşayırlar və biz bir qədər öncə Rubenlə də danışdıq. O əhali, insanlar, yəni orada sadə vətəndaşlardan söhbət edirəm, o separatçıları nəzərə almıram, onlar separatçılar getməlidir. O vətəndaş normal həyat yaşamaq üçün Azərbaycanın nəzarətində bizim vətəndaş kimi bir normal həyata baxmaq üçün sizcə bu proseslər onlara dərs olacaqmı ki, bəli, hiss eləsinlər özlərində ki, biz artıq doğru yola gəlmək məcburiyyətindəyik? Bu suala cavab vermişdən öncə bu süjetlə bağlı Bayax müəllim də qeyd elədi. Bu erməni əsilli insanın orada olmağı. Bu etik normalara yəni sığan bir şey deyil. Yəni BMT sülhməramlıların fəaliyyəti ilə bağlı. Ya əgər erməni əsilli Rusiya vətəndaşıdırsa bu da olmaz. Və yaxud da ki, desələr ki, bu erməni əsilli Rusiya vətəndaşı, o da qəbul edilməzdir. Eləcə də Azərbaycan əsilli Rus vətəndaşı orada ola bilməz. Yəni, tamamilə neytral olmalıydı. İkincisi, əgər erməni əsillidirsə, ya separatçılardan, ya da ki, Ermənistandan, bu ümumiyyətlə biabırçılıqdır. Amma böyük ihtimalla o, belə səhv eləməmiz, həmən şəxs heç onlarda xidmət eləmədiyi hiss olunur. Məncə, onu elə geyindirib-gecindirib gətirmişdilər ki, o prosesi müşahidə eləyə bilsin. Məlumat almaq üçün. Məllim çox vacib bir məqamı da qeyd elədi. Mən hesab eləyirəm ki, Azərbaycan tərəfi artıq açıq tələb ortaya qoymalıdır ki, sülhməramlılar Azərbaycanlılarla xidmət olduğu ümumiyyətlə yerlərdə üzlərini bağlamamalıdırlar. Üzərlərində nişan olmalıdır. Bu belə bir açıq tələb kimi qoyulmalıdır. Nişan olmalıdır, qan qrupu göstərilməlidir. Hərbi geyim formasına zaten ondan yəni, tədbir olmalıdır. Yəni, bu xüsus xidmət orqan işçisi deyil. Açıq üzü balaca da bəcətindən yəni, dünyada hər yerində, Afrikada missiyalarda necə olur? Bütün onun haqqında hər şeyi ilə, qayda ilə QR koduna qədər olmalıdır ki, mən bilim ki, bu haradan gəlib bu insan. Yəni, bu formada olmalıdır. Bu sualınıza gəldikdə isə, bilirsiniz, bax, bu cür onlara ürək-dirək verən olmasaydı, Rusiya sülhməramlıları bir tərəfdən, Fransa bir tərəfdən, Amerikadakı erməni lobbisi bir tərəfdən. O ermənilər ağılları başlarına gəlib reallığı o illüziyalardan qurtulardılar. Kimsə ki, başı xarabdır, o radikallardır. Onlara da bir yol məlum, daha sı yoldan çıxıb gedərdilər. Yəni,
Her tərəfdən, dört tərəfdən Azərbaycandır. Bu Xankəndi dört tərəfdən Azərbaycandır. Heç bir iqtisadi təbii resursları yoxdur. Bəli. Bu necə müstəqil ola bilər? Bu necə müstəqil şəkildə yaşaya bilər? Bilirsiniz, 1920-ci illərdə bu SSR-i qurulanda ki, bu Qarabağı qopardıb bir müddət Ermənistana verilmə məsələsi müzakirə olunanda hələ o zaman bu qərarın, misal üçün Zəngəzuru verdilər. Amma Qarabağla bağlı bu qərarın verilməmə səbəblərindən biri o idi ki, konkret ortaya faktlar, argument gətirildi ki, bu heç bir şəkildə Ermənistanla bağlı ola bilməz. Bu, yalnız bu bölgənin iqtisadi rifahı ancaq Azərbaycanın içərisində olarsa, tərkibində olarsa yaşaya bilər. Yəni, bu illüziyaları, bunlar, bu Rusiya sülh məramlarının bu cür hərəkətləri, biri silahını verirdi, biri pulunu verirdi, biri də belə deyək ki, siyasi dəstəyini verirdi. Ancaq Azərbaycan özünü yeritdiyi bu siyasətdə hesab edirəm ki, artıq müəyyən başa düşənlər də var, hələ yəqin ki, qorxub səslərini çıxartmırlar o ermənilərin içərisində. Gördülər ki, nə Rusiya, nə Fransa, nə Amerika Birləşmiş Ştatlarından olan təzyiqlər Azərbaycanın öz ərazi bütövlüyü ilə bağlı prinsipial mövqeyinə geri çəkə bilməyəcək. Azərbaycan xalqı dövləti 30 il dözdü, strateji səbirlə dözdü, güc topladı və istədiyinə nail oldu. Əgər onlar hesab edirlər ki, konfrontasiya ssenarisi ilə nəyəsə nail ola biləcəklər, çox yanılırlar. Çox böyük üstünlüklər əllərində olan devirdə belə heç nə edə bilmədilər. Azərbaycan situasiyanı dəyişə bildi. Və hesab edirəm ki, hər kəs anlamalıdır. İstər ermənilər, istərsə də ki, kənardakı qüvvələr. Bu regionun sahibi bizik. Bu regionda güc bizik, diktə edən bizik. Bizi müəyyən dövrlər zəif sala bilərlər, zərbə vura bilərlər, amma biz toparlanandan sonra bizim olanı həmişə almışıq və alacaq. Amma bu proses, bu aksiyanın keçirilməsi, siz dediyiniz kimi, bu insanlar məncə dərk edəcəklər ki, biz bugün buradayıq, aksiya keçirdirik, sivil aksiya keçirdirik, sabah davam eləyəcək. Bəli. Çox da bizim ordumuz məcbur, biz o separatçını təmizləyəcək, bunun başqa bir yolu yoxdur. Bugün o sivil aksiyanın arxasında niyə görə hansısa bir erməni təxribat törətməyə cürət eləmir və yaxud hər hansısa bir Rusiya tərəfindən bir təxribat edir? Bəli səbəblər var. Çünki arxada biraz güclü Azərbaycan ordusu və qüdrətli dövlətlə var və biz belə deyək ki, artıq hamıya göstəririk ki, xoşluqla və ya naxoşluqla istədiyimizi alırıq. Yəni, ola bilər ki, artıq güc devri, yəni güc tətbiq etmə devri bir qədər arxa plana keçsin bu devirdə artıq humanitar vasitələrlə humanitar yollarla biz addım-addım, qarış-qarış öz torpağımızı geri qaytaracaq. Bir məsələni tamaşaçılar bilməlidir ki, bu məsələ, bu problem çox qəlizdir, çox dərindir və çox böyük güc mərkəzlərini, qüvvə oyun mərkəzlərinin bir kəsişdiyi bir yerdədir. Və Azərbaycan dövləti və bu dəqiqə çox həssas bir dövrdən keçir və çox böyük bir tarixi missiyasını icra etməkdədir. Doğrudur. Mən istəyərdim ki, komandamız bir neçə sujetimiz var idi, amma bir sujet var. Orada bir ağ avtomobil gəlirdi, mən fikir verdiniz. O prosesi istəyərim izləyək, sonra sizə sualım olacaq. Bəli, ağ avtomobil.
O ağ avtomobil gəldi, ağ avtomobil gəldi və çox maraqlıdır ki, tam yaxınlaşmadı aksiya iştirakçılarına. Bir qədər kənarda gizləndi, Rus hərbiçiləri yaxınlaşdılar, erməni dövlət növrə nişanı idi, AYM-dən idi və biz onu çəkdik, göstərdik də, bir də göstərə bilərik. Baxırsınız, həmin avtomobillər içində nümayəndə, hətta onun içində bir qadın da səhv eləmirəmsə var idi, bizim uşaqlar onu qeydə aldılar. Gəldi və hərbiçilərlə hətta görüşdülər, getdilər. Biz əslində orada bütün cəmat Volkovu gözləyirdi gələcəyini. O da gəlib çıxmadı. Bu nümayəndələrin, erməni nümayəndələrinin belə rus sülhməramları ilə çox sıx təmasa keçməsi, bayaq da qeyd elədiyimiz kimi, onların da neytral olmadığının göstəricisidir. Bəli, bir və bu proseslə bərabər də bilmək istəyirəm. Bir, bu məsələlərə istəyirəm diqqət yetirəsiz. Onların bax belə avtomobillə təminatı, gedişi, gəlişi, ünsiyyətləri görüntülü və heç bir çəkinmədən artıq proses gedir. Biz bunu izləyirik. Və bundan əlavə də Volkovun gələcəyinə necə? Ümid edirsiniz yoxsa yox? Əlbəttə, mən ilk olaraq Volkovla bağlı deyərdim ki, Volkovun özünün bir çox məsələlərdə özü öz iradəsindən aslı olan biri deyil. İkinci bir tərəfdən Volkov bir dəfə gəldi, müəyyən vədlər verdi və onun arxasınca getdik, biz tamamilə başqa bir şeyləri müşahidə elədik. Və deyim ki, həmin bu proseslərdə, yəni bu elə istər maşının ora avtomobilin gəlib getməsinə, istər Volkovun hərəkət tərzlərinə biz baxdığımız zaman, əlbəttə ki, burada bir mənalı olaraq həmin o separatçı rejimin rəhbərləri və eyni zamanda üzr istəyirəm, eyni zamanda sülh məramlı kontingentin rəhbər heyəti. Görsənir kadrda da yüksək çinli zabitidir. Bugün jurnalistlərin qarşısına da çıxmışdı. Biz içkili vəziyyətində o. İndi yaxınlaşır yenə həmin avtomobilə. Ola bilsin ki, çox ciddi Volkovun özü də ola bilər. Ümumi mənzərəni müşahidə eləmək üçün gələr. Ancaq belə deyəm də, özünə cəsarət tapıb ora gəlmək istəməz. Yəni, bu belə bir əsas məsələ, məsələnin kökündə bilirsiniz nə durur. Kontingentlə separatçı rejimin birgə fəaliyyət. Yəni, istənilən mövzuda, baxın, sırf sülhməramların işinədən ibarət olmalı idi, müəyyən dərəcədə tərəflər arasında koordinasiya yaratmaq, əhalinin bir-birə uyğunlaşmasını təmin etmək. Bəli. Konkret bunu, deyərdim, baza maddələrində göstərilən prosesə uyğun getmək. Tam əksinə olaraq, tərəfləri bir-birindən uzaqlaşdırmaq üçün mövqələrin qazılması, istehkam mövqələrinin qazılması. Şahid olduq bəli. Onunla bağlı separatçılara yetərincə dəstəyin verilməsi. Həmin əraziyə öz nəzarət buraxılış məntəqəsindən silah sursatı keçirməsi. Minalanma işlərində gözünü yumması və bunun ardınca da orada mitingin təşkili. Atəşkəsin tez-tez pozulması. Bir adi elementar bir misal çəkək. Ön xəttdə, tutalım, təmas xəttində bizim əsgərlərimizin dayandığı mövqə var. Bir də Rusiya sülhməramlısı. Atəş bizə hardan gəlir? Sülhməramlının böyründən. Yəni, bu bunu görür də. Yəni, bu elə deyək ki, bu dağın digər üzündə ola, separatçı bu üzündə ola. Yəni, bunun hamısını bu görür və müdaxilə eləmir. Hətta son 1-2 açıqlamalarında da həmin o kontingentin rəsmi saytına əsasən bir az da irəliyə gedərək müəyyən dərəcədə hələ absurd bizim tərəfə fikirlər səsləndirmişdir. Buradan da bir mənalı olaraq o çıxır ki, yəni kontingentin bu tərzə hərəkəti ilə biz orada hansısa o sülhün məramından söhbət gedə bilməz. Tam əksin olaraq, bilirsiniz, çox belə, yəni sözlə ifadə edilməyəcək bunların hərəkət tərzləri var. Məsəl üçün, götürüb 27 nəfər İran təlimatçısını, mütəxəssisini, hansı ki o Dehavliyə, bir də Almaz tank əleyhinə idarə olunan raketlər ki var, onların təlimatçılarını bu Qarabağa boşluyor. Digər ölkələrin nömrə nişanı olan avtomobilləri boşluyor. Bəli, ancaq Azərbaycanın rəsmi qurumunun nümayəndəsini, hansı ki bunların iştirakı ilə gedir bəli. Və monitoring aparmaq, ekoloji fəlakətin qarşısını almaq üçün addımlar atır, ancaq onların keçirməsini əngəlləyirlər, ona problem yaradırlar. Əlbəttə, bu bir mənalı olaraq, yəni son dövr üçün də Azərbaycan cəmiyyətinin xüsusilə o kontingentə olan
ümitlerini demək olar ki, sıfıra yendirib. Artıq hər hansısa bir onlara inamla bağlı hər hansısa bir mövzudan söhbət gedə bilməz. Çox ciddi nüfuzları zədələndirsin. Bəli, bir mənalı şəkildə. Bilirsiniz, o qədər mövzu var ki, yəni vaxtın o müddətinə görə müəyyən bir şeylər. Həmin o sırf 2020-ci ildə neynədilər bunlar? Hansı ki o müəyyən dərəcədə o mülki obyektlərdə gizlənmişdi, infrastrukturlara girməmiş, gizlənmişdi o separatçılar. Hansı artilleriya mərmisini dağıtdığı, uçurduğu yerlər var idi. Rusiyadan vaqonlarla tikinti materialları daşıyıb. Hansı ki o mandata heç bir onun aidiyyəti yoxdur. Onun nizamnamədə elə bir vəzifə borcu yoxdur. Mən deyib kimisə evlərini düzəltməli. Bütün hamısının evlərini düzəltdilər. Azərbaycanda bir dənə evi təmir elədilərmi? Yox. Yəni biz artıq ondan müəyyən dərəcədə bundan bağlı addımlar atmalıydı. Ancaq Azərbaycan ictimaiyyəti də bunu açıq-aşkar görür və onların fəaliyyəti ilə də bağlı mən inanıram ki, artıq belə davam edərsə mütləq şəkildə bir ölçülər götürüləcək. Mən istəyirdim yekunlaşdırmazdan öncə bizim bir sujetimiz də var. Xankəndidə qadın, bəli, Xankəndi ilə Xatirə Xanvəliyeva 3 erməni ifşa etdiyini bildirmişdi və istəyərdim ki, 3 erməninin ifşa edilməsinə də biz bir nəzər salaq. Daha sonra davam edək. Yekunlaşdıracağıq amma. İstərdim ki, mən ermənicə Qarabağ ləhcəsində ermənilərə müraciət etmək istəyirəm. Biz burada təyin elədik. 3 dənə erməni var idi. Əsgər geyimində gəlmişdilər. Əsgər geyimində gəlmişdilər və mən onlara bir erməni sual verəndə artıq müəyyən elədim ki, mən onlara sual elədim ki, sən Xankəndindənsən, ermənicə. O başın yerlədi. O bilməyərək başın yerlədi. Artıq mən bildim ki, bu ermənidir. Və təyin elədi. 3 nəfər idi burada. Ayrı-ayrı dayanmışdılar. Gülümsünürdülər bizim aksiyamıza. Nəsə, mən erməni dilində, Qarabağ ləhcəsində müraciət eləmək istəyirəm. Ümumiyyətlə Qarabağ erməniləri ilə Azərbaycan erməniləri, Azərbaycanda yaşayan yaşayan ermənilər heç vaxt yola getməmişdilər. Deməli, Ermənistan erməniləri Qarabağ ermənilərini Şortuva çayır adlandırırdılar. Yəni, fırladılmış ermənilər də hardasa bir dönmüş, bəli, dönmüş. Ona görə mən Qarabağ ləhcəsində bir dənə bunlara müraciət eləmək istəyirəm. Daha sonra Azərbaycan dilində qısa olaraq məzmunu tərcümə eləyərsiniz, zəhmət olsun. Yaxşı. Yes ozumum im donus. Yes ozumum im donus aprim. Şatım ozum. Yes dıxta salım haya. Ozumuz xosu, hayirin, iz Qarabağçıyım. Bu, deməli, ermənidir, Qarabağ ermənisidir. Gözündən də görsəndi, çünki mən sual verdim, o başını yenilədi. Hətta reaksiya belə verirdilər. Reaksiya verdi, erməncə soruşdum mən, Qarabağ dilində soruşdum. Dedim, Xankəndindənsən, Xankəndinsiz, başını yenilədi. Başını yenilədi birinci, dedi, yox. O başa düşməsə, onu deməzdi də. Biri bilir. Və hətta biri əraziden kənarlaşdı. Bəli, biri, üç nəfər idilər, ikisi getdi. İkisi getdi. Nəsə, indi dayanı buradan mənə baxır. Həqiqətən, onu da çəkin, xahiş edirəm. Çəkin. Hə. Bola, Herike. Mehkın, Mehkın cər azqı. Mehkın. Toq Mirna Aprin. Toq Mirna Aprin. Daha doğrusu Qarabağ ermənləri həmişə rus sözləri ilə qarışıq danışıblar. Loxlava. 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 Amin peni lava. Amin hinçi lava. Amin hinçi lava. Yəni hər şey yaxşıdır. Hər şey yaxşıdır. Mən onlara dedim ki, mən öz evimi istəyirəm, öz evimdə yaşamaq istəyirəm. Bizim sizə heç bir pretenziyamız yoxdur. Siz Azərbaycan vətən. Doqozmuqstıq Aprik. Qaq Azərbaycansı. Azərbaycanlar kimi. Demək olar ki, deməli, mən onlara müraciət edirəm, siz Azərbaycanlılar kimi burada yaşaya bilərsiniz. Çox maraqlı bir məqam oldu ermənilərin ifşası ilə bağlı. Dedi ki, bəli, Ermənistanda yaşayan ermənilər Qarabağ ermənilərindən hər zaman problem yaşayıblar. Onlar toqquşublar. Orada ciddi problemləri olub. Zaman-zaman da mən bunu, məsələn, biz səfərlərdə olanda biz bunu eşidirdik və bilirdik. O zaman görüşlər olurdu, danışıqlar olurdu və orada erməni jurnalistlər özləri danışırdılar ki, yəni belə bir problemləri yaşayırıq. İndi burada yaşayan ermənilər və bir artıq, yəni biz bir qədər öncə bu məsələyə toxunduq. Amma bütün bu proseslərin gedişində də daha qüdrətli dövlətin bayrağı altında yaşamaq onlar üçün daha vacibdir məncə. Nəinki dağılıb, çökmüş, hələ də bir gah Rusiyanın, gah Fransanın hələ də bir mövqeyi olmayan Ermənistanla əlaqəli olmaq. Bugün onların rifah halının daha yaxşı olması nicatı bizdədir. Bunu buyurun. Bir siz bayaq qeyd elədim.
bir grup insanlar orada illüziyalardır. Ve bunlara yalancı vəddleri, ümitleri verenler de var. Bunlar məlum. Bir grup radikaldır. Yani bunlar, bu cür insanlar var. Ve Qarabağ ermənilerin içerisinde təəssüflər olsun ki, bunlar daha çoxdular. Ve vaxtıyla onlar Ermənistan dövlətini de ele keçirmişler, idare edirlər. Digər grup da yəqin ki var, ama onlar belə deyək ki, sadəcə olaraq vəziyyətin əsiridirlər. Yəni situasiyanın əsiridirlər. Misal üçün keçən il 2021-ci ildə belə bir hadisə olmuşdu. Bir erməni qadın öz övladları ilə belə deyək ki, Azərbaycan hərbçilərinə doğru qaçıb gəlib pənah aparmaq istəmişdi. Ancaq Rusiya hərbçiləri onları geri qaytarmış. Və o qadının taleyi və onun başına gətirilənlər plan naməlumdur. Və yaxud da ki, cənab prezident də qeyd eləmişdi, vaxtı bu ərazilərdə tikinti qurucuq işləri gedəndə erməni əhalisi azərbaycanlılara yaxınlaşaraq onlara da iş verilməsi və yaxud bu cür xahişlər olmuşdu. Bəli. Və belə xahişlər yəqin ki çox olub, kifayət qədər olub, amma yenə qeyd edirəm, bu insanlar əsirdilər, situasiyanın, vəziyyətin əsiridirlər və əgər bu verilişə xarici diplomatlar baxırlarsa, onlara onu qeyd eləmək istəyərdim ki, Azərbaycan dövləti əslində bir humanitar missiya, insan hüquqları ilə bağlı mühüm bir missiyanı həyata keçirir. Həm bunu insanları əsirlikdən biz xilas edirik ki, onlar sizin qeyd elədiyiniz kimi Azərbaycan kimi dövlətin vətəndaşları olsunlar. Nəinki bir qeyri-qanuni, cinayətkar bir xuntanın əsiri olaraq qalsınlar. Dövlətçiliyi darmadağın olan Ermənistanı. Bir məsələni qeyd edeyim. Siz çox doğru vurğuladınız. Həmin o Qarabağ ermənilərlə Ermənistan ermənilərinin arasında olan fərq, o hər zaman orduda da özünü büruzə verir. Məsəl üçün, Ermənistan ordusunda baş verən insidentlərə və ya da ki, yoldaşın güllələməyi, digər faktorlar var ki, hansı cinayət tərkibli, onların %80-90% tərkibində həmin bax o məsələ durur. Yəni, Ermənistan ordusundakı o insidentlərin həmin o Qarabağ, Ermənistan erməni. Hətta mən bildiyim qədərilə o zaman ermənilər Azərbaycandan köçüb gedən erməniləri belə onlar Yerevanda yaşamağa icazə vermirdilər desə. Uzaqda saxlayırdılar. Ki siz bura gəlməyin. Hətta Zəngəzur bölgəsində falan yerləşdirmişdilər. Bu gün bizlə Zəngəzur davası eləyir. Amma əksinə bəyənmədiyi ermənisini elə orada yerləşdirmiş ki, sən bizdən kənarda qalsan yaxşıdır. Bunların yanaşması belədir öz millətinə. Onların çoxu Ermənistanda qalmadı ki. Köçlər getdilər. Moskvada, Rusiya, Avropadadılar, Amerikadadılar. Bəli, razıyam. Elə ən çox mühacir həyatı yaşayan dövlətlərə baxsaq, elə bir Ermənistandır. Bəli. Yəni əhalisinin çoxu artıq köçüb gedir. Son dövrdə daha çox köç eləməyə başlayırlar. Artıq dözülməz bir vəziyyət. Etibarlılıq dərəcəsi də düşüb dövlətin, inam itib də yəni belə. Ümumiyyətlə bunlar öz radikalizmlə, əgər 89-cu il SSR-nin dağılması ərəfəsində biz baxsaq, bəzi hesablamalara görə Azərbaycan, Gürcüstan, Ermənistanla bir yerdə haradasa 3 milyondan çox erməni regionu tərk edib. Yəni təsəvvür eləyin, məsəl üçün, Gürcüstanda ikinci əhali qrupu Gürcülərdən sonra 89-cu ilə qədər Ermənilərdir. Amma onların o Abxaziyada separatçılarla bir yerdə hansılar ki Gürcülərə qarşı daha çox amansızlıq məhz onlar eləmişdi. Oradakı separatçı əməlləri. Bəli, ariza tabur düzəldir. Bəli. Və yaxud da ki bu Cavaxitiyada elədikləri bütün bu onlara qarşı bu münasibət regiondan özləri bilirsiniz, deyir, sirkə nə qədər tündular, öz qabını çatdadar. Yəni uzun müddətli tarixi perspektivə baxanda onlar Qafqazdan Anadoluya qədər bir coğrafiyada yaşayırlarsa, özlərinin o davranışlarına görə, xəyanətlərinə görə, radikallığına görə, xəstə təxəyyülə görə, qonşu xalqlara düşmən kəsilməklərinə görə regiondan özləri öz ayaqları, öz özlərini, onlar öz özlərinə soyqırım edirlər. Bəli.
kifayət qədər. Mən istəyərdim ki, bir imkan varsa sonda bir reportaj, kısa reportajda ona da baxaq. Bugün məhz o yolda bilirsiniz bizim Azərbaycan bayrağı dalğalanır. Bizim sağ olsun fəallarımız ən yüksəkdə o bayrağın dalğalanmasını təmin elədilər. İmkan varsa biz o sujetə də baxaq və yekunlaşaq. Xankəndi yolunda Azərbaycan bayrağı dalğalanır. Azərbaycan bayrağı Xankəndidə də dalğalanacaq, Xocalıda da dalğalanacaq. Bu bayrağın ətrafına birləşmişik. Bu bayrağın bu torpaqda dalğalanması üçün həmrəli nümayiş etdiririk. Və Azərbaycan bayrağını bundan sonra Xankəndidən də görəcəklər. Həm də Xankəndidə görəcəklər və bu hadisə çox qısa bir zamanda baş verəcək. Ümid edirik ki, bizim buradakı dinc aksiyamızın, Azərbaycanın müxtəlif ictimai fəallarının, gənclərinin yaşından, irqindən, irsindən asılı olmayaraq hər kəsin bura toplaşmasında bir səbəb var və bu səbəb öz nəticəsini verəcək. Mümkün deyil. Başqa formada ola da bilməzdir. Deməli, indi hal-hazırda biliriz. Çox maraqlı və belə qürur verici görüntülərdir. Biz o 30 il gözləyib, axır ki, nəhayət torpaqlarımızı azad edəndə ordumuz döyüşürdü, biz də burada döyüşürdük. Uşaqdan böyük o his var. Bugün orada bilirsiniz də hava şəraiti kəskindir falan. Bəli. Qəti təsir eləmir insanlarımıza və mən istəyərəm ki, bu dəqiqə ən son görüntünü indi danışırlar, deyirlər mənə, qeyd elədilər ki, ən son görüntülərimiz var oradan, ona da baxaq. Yəni, bu bizik. Bu biz Azərbaycanlıları. Yəni, nə qədər soyuq olsa da, sazaq olsa da, bizim səhər tezdən əməkdaşlarımız oradadır. Bizim İsmail Yaşaroğlu oradadır. Vüqar Məmmədov bizim baş operatorumuz oradadır. Mən həmkarlarım oradadır. Adlarını bilmədiyim onların hamısını salamlayıram. Fəallarımızı salamlayırıq buradan. Bunlar üçün, bizim üçün fərq eləmir. Bugün nə qədər insanlar yazırlar, müraciət eləyirlər ki, biz də gələk ora mitingdə iştirak eləyək filan. Yəni, ermənilər yəqin bunu görür, Rus sülh məramlısı da görür. Bizim bayrağımız daim ucalardadır və biz güclü olmalıyıq. Biz daha da güclü olmalıyıq və bugünkü gücümüz, qüdrətimiz, yəni Azərbaycan Azərbaycan deyil. Yəni, bugün Rus əskərin deyirdiləri, o belə bir nağla çevirmişlər. Onun qarşısında bugün danışır bizim sözünü deyir, jurnalisti o başını salıb aşağı ona qulaq asır. Rus tankları MİF-ini Ukraynada javelinlər bir dəfəlik məhv elədi. Artıq Rus tankları deyilən bir MİF qalmayıb. Bu Azərbaycan qüdrətidir, Azərbaycan gücüdür. Bəli. Biz hər zaman güclü olaq və sizə də təşəkkür edirəm gəldiyinizə görə və orada olan aksi iştirakçılarına, dostlarımıza, həmkarlarımıza, hamısını salamlayırıq və onlara güclü olsunlar. Və bilsinlər ki, hamı onlarla bərabər tətikdədirlər, bugün gəlməyə hazırdırlar. Hər zaman onlarla birlikdəyik bizdə. Amin, əlbəttə ki. Azərbaycan 90-cı illərin Azərbaycan deyil, 92-ci il deyil. Azərbaycan artıq 2020-2022-ci ilin Azərbaycandır və Azərbaycan ordusu dünya hərb tarixinə yeni bir, deyərdim ki, üslub gətirmiş, döyüş üslubu gətirmiş bir orduya malikdir, sahibdir. Və belə hadisələr də heç bir vəzlə bizi çəkindirə bilməz. Nə də ermənilər ümid eləməsinlər ki, həmin o sülh məramlılar 366-cı alay kimi bir ona bənzər bir şey edə bilərlər və yaxud rolu oynaya bilərlər. Bu qədər biz Xankəndidə, hal-hazırda o yolun istiqamətində və
Belə Xankəndidə səsi eşidilən o ərazidə olan bizim vətəndaşlarımızın, soydaşlarımızın keçirdiyi aksiyadan, real vəziyyətdən, Rus sülh məramlısının bizim ekologlarımızı, fəallarımızı əraziyə bırakmamasından danışdıq. Biz qalib dövlətik, əməlimizdə bugün onu göstərir və bunun kökündə Cənab Prezidentin Heydər Əliyev siyasətinin uğurlu nəticəsi öz sözünü deyir. Təşəkkür edirəm, gecəniz xeyir qalsın. El bilir ki, sen benimsen.